Azərbaycan xalqından sizdən xahiş edirəm ki, nə imkan çatar paltarda, palazda. Koronavirus yayıldıqca ölkədə sosial vəziyyət də gərginləşməkdə davam edir. Vətəndaşların maddi durumu günü-gündən ağırlaşır. Dinamoz işləyənlərin ümidi isə Allaha və imkanlı şəxslərə qalıb. Xəyyəm Xaliqov da günəmöz işləyib. İndi isə karantin səbəbindən heç yerdə iş tapa bilmir. Nə qalmağa yeri, nə də yeməyə bir qarın çörəyi var. Ümidi isə bu videonu izləyən şəxslərədir. İş olanda fəhləkliydi. Karantin vəziyyətdi, qoymurlar çölə. O gündə getdim şəhərə, bir yoldaş var idi. Getdim onun yanına cərmə yazdı. Karantin vəziyyətdi. Onun qorxusundan 3 günlərlə, 2 günlərlə belə də. Nə qədər cərmə yazdılar? Bilmirəm. Azərbaycan xalqından sizdən xahiş edirəm ki, nə imkan çatar paltarda, palazda, yeməkdən. Biraz maddi baxın. Qalmağa yeriniz yoxdur. Yox. Burada 2 madəlli qəpiyi verib bilir. Orada bacın qardaşın var heç olmasa? Var. Niyə onlarda qalmırsan? O Gəncədə əlim çatmış. Ha, bəs qardaşın? Qardaş ögəydi. Anamla qalmış. Ata, ana eviniz var heç olmasa? Var, yaxına bıraxmır atalığım. Nətər deyim. Köməkli bacarırsa, kömək yardım əlini uzada bilər. Mən bir Azərbaycan vətəndaşı kimi xahiş edirəm. 051-554-01-86 Xalqov Fəyyam Mirzağoğlu.